Salam əziz YouTube izləyicilərimiz. Bugün sizə Niyapıl dairəsinə yaxın Heydər Əliyev parkının yaxınlığında 9 mərtəbəli Leninqrad layihəli binanın 2-ci mərtəbəsindən mənzil təqdim edirəm. Mənzil qanuni 2 otaqdan ibarətdir. Üç ədəd balkonu var yekə. Pol parketdir, yaxşı vəziyyətdədir. Əsməyi yoxdur. Bura mənzilin zalıdır. Bura giriş hissəsidir. Bura yataq otağıdır. Bu mənzilin bir əsas xüsusiyyəti var. Bura əməlli başlı meşədir yəni. Şam ağaclarıdır. Bura mənzilin ayağı yolsudur. Bura kladovkadır, dərindir. Bura mənzilin hamamıdır. Bura da balkondur. Burada yenə balkona çıxış var. Yenə eyni mənzərədir. Mənzilin 3 balkonu da belə bir meşəliyə baxır. Su, qaz, işıq daimidir. İstilik sistemi mərkəzidir. Qapılar dəmirdir. Zəhmət olmasa kanalımıza like edin, abunə olun. Yeni videolarla tanış olun.